Qızıl medal uğrunda Sokrat Süleymanovla mübarizə aparmalıdır. Bürünc mükafatı isə ya Murad Tahirov ya da Xəyyam Həsənov qazanmalıdır. Murad Tahirov və Xəyyam Həsənov hər iki idmançı tatamiyə çıxıb. Murad Tahirov rəqibinə nisbətən ucaq boylu, qara kəmər və qırmızı led bağlayıb. Xəyyam Həsənov isə yaşıl kəmərlə tatamiyə çıxıb. Belə bir yaranır ki, Murad Tahirov asanlıqla üstünlük qazana bilər, amma gözlənilmədən güdülür və yıxılır. Hiss olunur ki, Xəyyam Həsənov mübarizənin yolunu tapa bilib. Rəqibin ayağına zərbələr endirməklə ona təsir göstərmək və qalib gəlmək. Əgər bu zərbələr bir-birinin ardınca eyni nöqtəyə endirilsə, o zaman rəqibin ayağı da tutula bilər və bu zaman o daha qüvvətli zərbələrə məruz qala bilər. Bu isə tam qələbə demək olardır. Bununla belə Murad Tahirov görüşü davam etdirir. Xəyyam Həsənov çox əsəkli bir fənd təsdiq eləmək istədi. Hakimlər bu fəndi qeydə almadılar. Başı yıxılaraq başa zərbə Kyokushinkai təlimində çox tez-tez müşahidə olunan effektli fəndlərdən biridir. Xəyyam Həsənov qaydanı pozduğuna görə ona cərimə balı elan edilir. Murad Tahirov isə bazari balı verilir və o qalib elan olunur. Beləliklə Murad Tahirov yarışı 3-cü yerdə başa vurur. Daha bir görüş başa çatdı. Şimdi qadınlar arasında bürünc mükafatçılar tatamiyə dəvət olunmalıdır.